Günün aktual mövzusu ATV Aktual'da müzakirə olunur. Tarixə fərqli baxış. 90-cı illərdə Dağlıq Qarabağ və ətraf rayonlarda baş verənlər, hərbi siyasi çəkişmələr və itirdiklərimiz. Ən çox Heydər Əliyevi gözləyən hərbiçilər idi. Çünki hərbiçilər Ali Başkomandanı yox idi. Hərbi böhrandan necə qurtulduq? Heydər Əliyevin tarixi missiyasını həyata keçirməsi hansı güclü faktorlar sayəsində mümkün oldu? Əgər Heydər Əliyev hakimiyyətə gəlməsəydi, Azərbaycanın varlığından söhbət gedə bilməzdi. Bütün bunlar və daha çoxu bu axşam saat 23-də ATV Aktualda Aris Tarverdiyevin təqdimatında.